Təbib tərəfindən təşkil edilən səyyar briqadalar bu dəfə Ali Məhkəmənin işçilərinin vaksinasiyasını apardı. Özümü çox normal hiss edirəm. Yəni, heç bir narahatçılıq yoxdur. Digər idarələrdə olduğu üçün bugün Ali Məhkəmənin əməkdaşlarına da könüllü şəkildə vaksinasiyası keçirilir. Yəni, vaksinasiya olundum, hər şey yaxşıdır, qaydasındadır və məsləhət görərdim ki, hər bir şəxs olsun vaksinasiya. Çünki bu xəstəlikdən xilas olmağın yolunu bunu da görürəm. Tam normal, hər şey qaydasındadır, heç bir əks təsiri yoxdur, tam könüllü şəkildə. Heç bir problem yoxdur, əks təsiri yoxdur, hər kəs də məsləhət görürəm. Qeyd edim ki, aprelin 2-sindən səyyar briqadalar təşkil olunur. Səyyar briqadaların təşkilində məqsəd vaksinasiya prosesinin sürətləndirilməsi, eləcə də tibb məntəqələrində sıxlığın aradan qaldırılmasıdır. Bugünə qədər bir neçə dövlət orqanlarında və özəl müəssisələrdə əməkdaşların səyyar briqadalar vasitəsilə peyvəndlənməsi həyata keçirilib. Bugün də hazırda Ali Məhkəmənin əməkdaşları iş yerlərindən ayrılmadan könüllü şəkildə vaksinasiya prosesində iştirak edirlər. Qeyd edək ki, səyyar briqadalar tərəfindən bugünə qədər 16 minə yaxın şəxs peyvənd olunub.